Bizim Sevıçkamızın bir qəhrəmanı var ki, o nədənsə düşünür ki, gözəlliyin və əlbəttə ki, təravətli qalmağın sirri yalnız və yalnız məhsulların çiy yiyilməsidir. Bəli, düzgün eşitdiniz, çiy yiyilməsi. Necə onları yiyir, onun tamı necə olur bilmirəm. Çünki dadmamışam və bundan sonra da ümid edirəm ki, heç vaxt da dadmaram. Amma gəlin görək, bunun faydası var ya yox. Bizim Seva bu haqda mütləq marifləndirəcək. Buyur Seva, söz səndə. Altı yaşlı Səbinə artıq 5 ilə yaxındır ki, bütün tərəvəz məhsullarını çiy yeyir. Əvvəllər çiy tərəvəz yeməklə arıqlamaq məqsədi güdürdüsə, bugün bu qida onun həyat tərzinə çevrilib. Səbinənin sözlərinə görə tərəvəzləri çiy yemək ona bol enerji bəxş edir. Lakin buna baxmayaraq onun bu qidalanma üsulunu normal qarşılamayanlar da olub. Rəfiqələrim artıq görəndə ki, mən çiy tərəvəz yeyirəm, qeyri-ciddi yanaşırdılar ki, yəni biraz sənə təhlükəli ola bilər. Yəni bəlkə də xeyri ola bilməz sənə. Əslində valideynim də, yəni anamın özü də buna qarşı idi. Çünki o deyirdi ki, çiy tərəvəzlərdən çox, yəni ki, qidalanma. Özü deyir ki, yaxşı yeməklərdə, məsəl üçün normal evdə bişirdiyimiz yeməklərdən də istifadə elə. Çiy tərəvəzlər həm məndə yüksək gümrahlıq yaradır, həm özümdə ağırlıq hiss eləmirəm. Həm də ki, çox vitaminlidir mənə görə. Çiy tərəvəzlərdə çoxlu vitaminlər olmasına baxmayaraq, mütəxəssislər çiy tərəvəz məhsulları ilə qidalananları diqqətli olmağa çağırırlar. Bizim mədə-bağırsaq sistemimiz, həzm sistemimiz elə qovulub ki, uzun müddət yalnız çiy qidalardan istifadə edən insanlarda mütləq müəyyən mikroelementlər, müəyyən vitaminlərin çox ciddi deficiti yarana bilər. Amma çiy yiyənlərdə mədə pozğunluğu olub, mədə bağırsaq problemləri olub. Qidalanan zaman sağlamlığınız üçün düzgün qida vasitələrini və qidalanma üsulunu seçin ki, orqanizminizdə yaranacaq fəsadlardan uzaq olasınız.